Dedi ki bizim bu coinimiz ümumi kanvasın içərisində hərəkət etməlidir və yuxarıdan olan məsafəni təyin elədi. Sonra randomu təyin elədi. Random bir dənə ədəd təyin elədi. Sonra random ədəddən sonra onun maksimum hara qədər qalxacağını təyin elədik. Bunun üçün nə elədi? İlk olaraq kanvasın ölçüsündən çıxırıq nəyi? Coin'in öz ölçüsünü, hündürlüyünü yəni. Sonra bundan da çıxırıq nəyi? Deməli aşağıdan olan məsafə var. Aşağıdan olan məsafə ilə yuxarıdan olan məsafədən cəmidir. Aydındır. Ona görə bunu da mötərizəyə qoyuruq. Dis nöqtə. Deməli button yazırıq. Hə, bir də unutmamış xəta payımızı çıxacaq da oradan. Üstə yansın. Dis nöqtə. Üstə yansın. Dis nöqtə. Okey. Bu bizə bir dənə ədəd qaytaracaq və bu ədəd random olaraq yuxarı ilə aşağının nəyi olacaq? Yuxarı və aşağının oy, burada nöqtə vergül olmamalıdır. Çox uzun düstur oldu. Hətta belə eləyə bilərik. Bunu belə iki yerə bölə bilərik. Baxaq. Səliqə düşmədi. Bunu da belə eləyək. Okey, bu formada. Deməli, ilk olaraq yuxarıdan olan məsafəni təyin elədi. Sonra gəldi bir dənə random olaraq ədəd təyin elədi. Random ədədimiz nə iş görəcək? Deməli, random ədəd yaradacaq. Kanvasın ümumi ölçüsündən çıxacaq coin'in ölçüsünü və bir də yuxarıdan və aşağıdan olan məsafəni çıxacaq bundan. Aydındır? Okey mi? Və Ben bu işlə nə baş verəcək? Bizim oyunumuz, daha doğrusu bizim bu şey coin'imiz koy. random olarak ekranda müəyyən yerlerde çıxıb görsənəcək. Səliqə salaq kodları. İndi keçirik növbəti etaba. Növbəti etabımız Remote metodu. Y'imizi təyin elədik. Y'i təyin elədikdən sonra hələ ki yuxarıdan gələn argumentləri ötüb belə deyim də konfiqurasiya edirik. Bu yazırıq dis nöqtə. Nə qaldı orada? Remove qaldı. Sonra Bərabər nəyə? Oradan gələn, yuxarıdan gələn remove'a. Yəni o birisi bunu digər səhifədən də söyləyəcək ki, coin istiləndə nə iş görməlidir. Aydındır? Sonra dis nöqtə evet. nə qaldı? Skor qaldı. Bununla bərabər edilir skora, yuxarıdan gələn skora. Əgər skor yoxdursa default olaraq 1 götürəcək. Okey. Sonra nə Evet. edirik? Addım sayını yenə də bərabər eləyək. Dis nöqtə. Əgər bu da yoxdursa, bu yuxarıdan gələn addımlara bərabər olacaq. Əgər yoxdursa, yenə nə olacaq? Bir olaraq qəbul olunsun. Yəni bir addım, bir addım irəliləsin. Okey. İndi biz bir dənə eniri. İmecimizi yaradırıq. New İmecimiz bərabər. image. Bəli. Obyekt olaraq new. Image. New image. Ben bunu obyekt olmasını siz özünüz təyin edirsiniz, yoxsa mühəmşə belə yazılır? Mən yeni bir şəkil obyekti yaratmalıyam axı. Aydındır? Ona Ah, görə obyekt. içinde bir neçə dənə olduğuna göre. Bu ola bilsin ki, burada coinler sabahları değişe bilər. 5 tane 6 tane coin olabilir. Tip daha doğrusu 5-6 tip coin olabilir. Aydındır? Ama eğer bir tane şekilsiz array'e ihtiyacımız yok da yani. Bəli, bir dənə sərriyə ihtiyacımız yoxdur. Amma mən fikirləşirəm ki, biz bu oyunu level-level, indi sizdə, məsələn, mən bir şəkildə düzəldərəm bunu. Amma sabahları özümüz level yazmaq istəyəndə fikirləşərsiniz, tamam, bə başqa coin'i necə qoyum? Məsələn, qırmızı rəngdə coin'i necə qoyum? Aydındır? Ona görə mən Başka. bunu bu formada verirəm ki, Aha, sabahlar lazım seviyelerini olanlar, değişebiliriz. bəli, bir Kırmızı dənə dedi. bura vergül qoyub, əlavə bir new. Misal üçün image içərisində qırmızı qoya bilərsiniz. Aydındır? Başa düştüm. Okey mi? Başa düştüm. İndi ne edirəm? Bu elementin image'in neyini? Seyredecek. Sıfırıncı elementinin okey nöqtə SRC'sini dəyişirəm. Bunda nə fans formada coin'imizin ünvanını unutmuşam mən. Pilotdan götürək de. Pilotda var idi bizdə. Slash, cat yerine bir dənə coin yazacaq. Düzələcək. Normal şərtlər daxilində düzəlməlidir. Ama bir də baxım. Coin, ha, image 1.
Bakın standart adlandırma görürsüz nə yaxşıdır. Bir dənə cut-in yerinə coin qoyuram, düzəlir rahat formada. Axtarmıram nə hardadır. İzah edə bildim. Oyun zaman, Başa düşdüm. breaklər zamanla bu formada olmalıdır. İndi ötən dərsimizdən yadınızdadırsa indeks eləyəcəm. This Aha. nöqtə i başlanğıc olaraq İndi ha, başlayır sıfıra. indeksdə sıfırdan Oldu. doğrudur. Sonra indi bir dənə də Koordinat verəcəyik mi? tabii ki koordinatlar Kesme mütləq için. olmalıdır. Aha. This nöqtə nə? S Sonra. statüsü təyin eləyəcəm. Bunun hərəkət Aha. edilməsini True. təmin etmek için. True-dur. Ve ümumi bir Ve de bunun this sonuncu nöqtə koyuna çatmağını yoxlamasını. onu funksiyayla yazdım. Koordinatlarım lazımdı. Koordinatlarımı belə əllə yazmayacağım. Çünkü tam olarak yadımda değil neçədir. Ona göre gəlin belə eləyək. Digər oyunumuz hardadır? Müəllim, bəs tutaq ki, bu sıfırdan getdi sonuncu koyuna qədər. Təzədən dəyişməsinə nəzarət etmək üçün bir dənə şey Funksiyonu qoymuşuz status. yazacağım onun için. Tamam. Onun için bir tane funksiyon yazacağım ki bu durmadan belə deyim de tekrarlasın da. Yani hemen o elementi durmadan tekrar çağırsın. Aydın da. Bakayım. Evet. Tamam. Deyəsən o biz bir şeydi ama o biri cür eləmişdi. Bir şey de Bunun çünkü fərqi nədir ki? evvelden sonra sondan evvele gelmesi lazımdı. Ama coin durmadan belə deyim de dövr etməlidir. Yani sıfırlanmadı ya fırlanma hərəkəti sonsuz ola bilər. Yani arxadan evvela gel. Baxın bir var bu şey necədir? Külək de həmişə yuxarıdan aşağıya doğru vurur. Düzdür. Ve yok daha doğrusu bir şey həmişə belədir. Yuxarıdan aşağı aşağıdan yuxarıya. Yani külək əstirir de düzdür mü? Dalğavari hərəkət edir de düzdür. Küp bir şey. Doğrudur, belə Ha. hərəkət edirdi, düzdür. Amma coin həmişə fırlanma hərəkət edir. Yəni, buradan başlayır, gəlir bura. Mən bunu bir də buradan geri qaytarsam, yəni bu coin belə hərəkət edəcək. Başa Sizcə beləncə hərəkət eləməsi nə qədər düzgündür? Ona görə həmişə belə düşdüm. qoyuram, bax, əvvəldən sonra dairəvi hərəkət edəcək. Başa İzah edə düşdüm. bildim onu niyə elə qoyur. Orada məntiqi belə özümüz yazırıq da. Yəni hansı məntiqlə hərəkət eləyəcək. Amma bir şey dalğa vardı. Yuxarı aşağı, yuxarı aşağı. Amma coin fırlanma hərəkətidir. Aydındır? Bakayım. Başa düşdüm. Tamam. O coin'in ben burada şey eləmişdim. Bu oyunun köhnə versiyasını yazanda asetlerin içinde bizde coin olmalıydı. Coin'in gəlin belə eləyək. Koordinatlarını götürək. Çünki heç bu dəqiqə onu oturum götürməyə vaxt itirməyə dəyməz. Bu koordinatları götürməyə deyəndə biz sizdə nəyi nəzərdə tuturuq? Bilirəm mənim. Hardan hərəkət, neçə uzun Bəli, olur? hardan hara kəsib, nə qədər kəs, hardan hara nə qədər kəs. Bu pişikdə de göstermiş, eynisi coin'de de. Ne diye burada? Yani burada 1, 2, 3, 4, 5, 6, 7. Her bir coin'inde neyi var? Baxaq. Her bir coin'inde 7 dənə burada indi şey olmalıdır, koordinat olmalıdır. Oradan çox götürmüşük. Ctrl E, save. Tamam. 1, 2, 3, 4, 5, 6, 7. Görürsünüz? 7 tane 7 tane koordinatımız var. Tamam. Bu benim coinlerimin koordinatları. İndi ne inemeye lazımdır? Hele ki coinlerimden işim bitti. İndi ben bu coinleri ekranda vizuallaştırmalıyım da. Düzdü mü? Doğrudur. Evet. Bunun için Evet. constructor'ın içinden çıkıram. Keçirəm bir dənə update funksiyası yazıram. Belə deyim də, coin'i hər dəfə lazım olan hissiyə gətirir, yerləşdirir. Okey. Aha. Tamam mı? Yine CTX ile yazılıq da yayın burada. Tabii ki de CTX ile işleyecek. Canvas'ı ona adlandırmışıq da. Aha. Doğrudur, doğrudur. Bir dənə update funksiyası yazıram. Deməli Evet. CTX. Oy. CTX. Draw image Nöqtə, bəli, draw image. Aslında var burada. Haradaydım? Bir dəqiqə. Pilotdan yani. götürək de. Nə gərək var? Hatta var. Okay. Götürək buradan. Görək nələri dəyişməli, nələr qalmalıdır. CTX. Draw image. Deməli, imagimizi qoyduq bura. Okey. Koordinatlarımız üçün i-ci koordinatın x qiymətini qoyduq. İ-ci koordinatın y qiymətini qoyduq. Okey. Sonra nə edirik? Hündürlüyü qoyuruq koordinatın.
kimi. Sonra Evet. koordinatın uzunluq və hündürlüklərini qoyduq. Uzunluq və hündürlüklərini qoyduqdan sonra artıq bunun belə deyim də indi növbəti etabı hansı ki hardan hara qədər məsələsi var da onları qoyacağıq və hansı ölçüdə. Okeymi? Deməli ölçülər buradadır. Tamam. İndi bir dənə burada görək. Deməli x koordinatı nə qədər ölçüdə olmalıdır? Biz ötən dərsimizdən də bir xəta bunu izah eləmişdik. Demişdik nə? Yazmış. X koordinatı cari yandakı x-dan çıxırıq nəyi? Çıxırıq bunun ölçüsünü, yəni vizinin yarısını. Aydındır? Eyni şeyi y üçün de eləyirik. Y-dən də çıxırıq nəyi? Hündürlüyünün yarısını. Aydındır? Okey. Və bu formada mənim artıq belə deyim də pişiyim, daha doğrusu coin'im gəlir ekranda yaranır. İndi bir dənə bir şey eləməliyəm. Coin ekranda yaranacaq. Ekranda yaranacaq. Ama çok büyük ihtimal görsənməyəcək. Yok, görsənə ne bilər, görsənməyəcək. Çünkü Yüklənməsini dememiş ya. Set evet. timeout kurası. Doğrudur. Ona göre mən indi bunun update'ini yazdıqdan sonra bir de bunun hərəkətini yazmalıyım ki görünsün. Yoxsa əks halda görünməyəcək bu. Aydındır? Okey. Aha. Çünkü Evet. bildiniz ya, bayaqları yaranma yerini nə koymuştu? X dedik harda yaransın. Bakın kanvasın ölçüsünden çölde yaranmalıydı da, düzdür Sağ mü? tarafta dedi ki Bəli. orada dayanıp Buralarda bir yerde dayanacak. Ona göre biz onu görmeyeceğiz. Görmemiz için harekete getirmişim bəli. lazım. Ona göre ne ineriyim? Move ne? Left. Solda, sağdan sola doğru da. Move left. Aha. Move left elədi. Aha. İndi ne ineriyim? Şart koyruk burada. Bəli. Şart koyruq. Ne? İkiz. Aha. If Diş nokta x nokta. this nokta equals okay böyük olarsa neden fotoğraf Kanvası sıfırdı da, neyini düzdü yazdım? mü? Sıfır minus this nokta v, yani bu ne demekti? Gelip Emin ekrandan tam çıkıpsa, aydındı, olmayayım. ekrandan tam çıkıpsa neyine? Kanvasın Hareket. coin'im ekrandan çıxıbsa, daha doğrusu yok, ekrandan çıxmayıbsa bu hala bu şərt ekrandan çıxdığı şərtdir. Eğer x bundan böyüdürsə, ekrandan çıxanda bu olur. X bundan böyüdürsə nə baş verir? X bundan Mənim böyük. buradan bura, mənim belə bir ki mənfi qiymətdə nə olsa da Bəli, bu bəli, mənfi qiymətdir. Yəni bunu bəli. ekrandan çıxmasını bildirir. Əgər Doğru. x böyük sonundan deməli hələ buradadır. Hala ekrandadır. Ona göre ne inirik? This nokta Hələ buradadırsa x'i geçsin x azaldı qiyməti azalsın azaldı. yoxsa. Bəli, azaldı Bəli. azaldı gəlirik. Nə qədər? This nokta Sefer. step qədər. Bəli, azaldır. Əks halda else halda. Else halda isə artıq bu ekrandan çıxıbsa daha optimal oyun yazmaq üçün this nokta remove'u çağırmalıyıq. Niyə? Deyirəm ki, get həmən o elementi sil. Aydındır. Yəni da ekrandan çıxıb da mənə nə gərək var bu getsin arxada təzədən davam eləsin. Bildiniz? Amma nəyi Ha. silsin? Dizin özünü. Yəni var olan coin'in özünü Hansı kayıtsa silsin. onu. Aydındır? Okey. Başa düştüm. Aha. Tamam. Bəs Hadi. bunu ekrana getiren hansıdır mənim bu? Deyil, bu de yoxdaq orada. Yo, yo, baxın bu yaradır əslində arxa fonda. Ha. Buradadır. Baxın geridədir. Aydındır? Yaradır. Aha. Bu neyini? Onu hərəkət eləyərək bizə göstərəcək. Yəni biz birbaşa yaradan funksiya. İndi mən hərəkəti yazdım. Hərəkət elədikdən sonra hər dəfə koordinat dəyişdikdən sonra deməli this nöqtə nə? Update-i çağır. Hər dəfə o ekrana çıxmalıdır. Aydındır? Başa düştüm. Bildiniz necə? Bu ekrana yarattı bunu. Okey. Bu neynədi? Gəldi onu hərəkət elədi. Hərəkət elətdirdi. Tamam mı? Başa düştüm. İndi ne inəməliyik? İndi ən maraqlı yerinə gəl. Startın içinde bunu çağırdı Necə? yəqin. Start funksiyasında yazmırıq bunu. Aha, bəli. İndi biz deməli coin'i gətirməliyik, yazmalıyıq startın içərisinə. Yəni hara? Bura. Amma burada bir dənə nüans var ki, biz coin'i
Hələ ki belə yazaq, sonra coinlər çox olacaq və sayı olaraq. Hələ ki bir dənə coin olsun, coinlə işimizi bitirək, sonra keçək bura ilə işimizə davam eləyək. Oldu? Yaxşı. Burada onda bir dənə buradakı kimi bir dənə coin yaradıram. Və bu coinim bir şey deyim, bu hələ bunu müvəqqəti olaraq yaradıram. Ama yəqin ki fərqindəsiniz də. Coin'i burada Ben müvəqqəti olaraq yaradıram. İndi birazdan şey eləyəcəm. Necə deyim? Bunu dinamik olaraq yaratmaya başlayacağım. Aydındır? Coin. Ben Və bura nə yazıram? Burada deməli remove coin olmalıdır. New coin. küçük harfler. Yox, böyük hərfindən. Klas adları böyük hərfindən yazılır. Game over yazmışıq burada. Game over əvəzinə mi? Gəlin belə eləyək. Game over'ın Remove. əvəzinə şey eləyək. Bir dənə funksiya yazaq. Remove coin funksiyası yazaq. Remove coin biz neyinir? Ekrandan coinləri silir. O dediyi bayaqları şeydi. Ekrandan deyəndə daha doğrusu ekrandan çıxandan sonra coinləri silir. Okey. Ona görə Onu neyinir? zaten Move'da yazmamıştı. Yox, buradan baxın, umumun içinde yazdığımız elə onu deyirəm də. Bir dənə fikir verin. Haradadır mı? Aynı için. Move'un içinde o bilirsiniz hardan gəlir? Move'un içinde biz onu Hı-hı. çağırmışıq. O bilirsiniz hardan gəlir? Buradan. Onda elə remove'u burada yazıp move'un Xeyr. içinde çağırır da. Çöldəki, baxın, ana ekrandakını silməlidir axı. Biz buradan onu çağırırıq, çöldən yaradıb onun içine ötürürük. Bildiniz? Hı-hı. Axı mən app-in içində yarananı silmək istəyirəm. App-in içində yarananı silmək istəyirəm də, doğrudur. Evet. App-in Gərək içində mütləq yarananı. şəkildə burada o funksiya Təbii ki. eynisini yazaq. Yəni burada yarananı belə deyim. Burada yaranan funksiya elementi app-in içində yaranan elementi digərinin içində silə bilmərik ya. Bunlar bir-birini görmür. Hal-hazırda fərqli-fərqli domlardadırlar axı. Başa Aydın mı? düşdüm. Okey. Ne Ya. neyini? Yazıram bura. Remove. Na coin. Remove coin. Ve bunun içerisine de ben içinde olduğum coin'i silmeyi istemiştim de. Düzdü mü? Bura bakın, diz gönderdim Aha. mi bura? Doğrudur. Aha. Burada ne Evet. diyeyim? Diyorum ki coin. Coin. Nokta değil. Nece? Yo yo. Bura Nokta değil coin mi adlı demiş? bir tane argument gönderdim. İndi bu argumenti de gidip içeriden sileceğim. Hele ki içeriden silmeyeceğim. Log yazıram. Log yazıram. Ve coin'i yazıram ekrana. Coin. Coin'i ekrana yazıram. Hele ki. Okey. Ben. Hatta belirleyeyim. Tırnakta yazın. Böyle yazın. Remove coin. Virgül coin. Okey, bu formada. Remove coin'i de yukarıda coin yaradan da aparıp onun içerisine göndermeliyim de. Düzdü. Doğrudur. Hı. Çünkü Ben. coin her defa yarananda o gedib şey olmalıdır ya, belə deyim de. O her bir coin'in içine ayrı ayrılıqda göndermelidir ya bu. Düzdü. Ona göre buraya ne Ben... diyeyim? Remove coin çağırdım. Sonra yukarıdan olan mesafe ile buradaki kimidir. Aşağıdan olan mesafe buradaki kimidir ile. Yani yukarı ve aşağı pilottakiyle eynidir. Aydındır. İndi ne ineceğim? Coin'imi yarattım. Burada da coin'im. Biraz boşluk veya. Coin'im buradadır. İndi getirəm startın içerisine. Startın içerisine. Neyin demeliyim? Coin'i harekete getiren. Axı coin yarandı, düzdü. İndi coin'i harekete getiren şey yazmalıyım. Fonksiyonallığı yazmalıyım. Okey. Burada pil Ben harekete getiren idi. Coin nokta ne? Move left. Okey. Coin'in başladı harekete. İndi göreyim mi? Aha. Ben burada. Görürsünüz, bakın yukarıda coin'i. Görürsünüz coin. evet. İndi bu Aha. hala ki üstünden geçti. İndi onu yazmalıyım. Bakın da coin getti. Yani bir tane coin yarandı, Aha. getti. Aha. İndi ne inemeli ya? Geçirelim, devam Kaç edelim. biz bunları random atmıştık axı mənim. Yok, hala bir tane. Bakın, bir defa aşağıda Hələ yarandı. birini atmışıq Bir tane bakın. atmış. Ya bakın, bir defa burada yarandı. Düzdü. İndi bakın, bir tane Evet. şey elədim. Bu defa farklı yerde yarandı. Başqa yerdə. Görürsünüz? Random o Hı yer. Her defa yarananda farklı yerde yaranır. Görürsünüz? Aydındır. hı.
Evet. Ama aşağıda buludlarla şeyin aşağısında yer alır. Okey. İndi Evet. coin ama sabit kalıp. Aha biz istedik coin fırlansın. Hı Düzdü. hı. Coin'in Evet. fırlanması için ise mən aparıb bir funksiyonallıq yazmalıyam. Keçirik hara? Coin'in içerisine. Update'imizi yazmışıq. Sonra left hərəkətini yazmışıq. Yazmışıq. Update çağırmışıq. Update'den əlavə onda update'in içerisinde mən bir de bunun indeksini değiştireceğim. Okey. Onun Aha. için ne inirəm? Yuxarıda yazıram. Change index. Pilotta yazmışdıq eynisindən. Baxın. Hı. Burada. Aha. Bir de index change yazaq ki etsin. Eyni adlı metod yazaq ki rahat izləyə bilək de hər yerdən. Okey. Demek Evet. change index. Bu ne inir? İlk olarak yine pilotta olduğu kimi this.s'i neyinir? Yok. Değiştirir ikisine. Ha, Aha. Okey. okay. Değiştirdikten sonra kardinal this.s'i ilk olarak this.s'i yokluyor. If this Ben bu neydi? Böyle eski bizde ne instansını değil. yokluyordu? Onun hareketini yokluyor. Yani Tamam. ki bu geldi sona çatır şekil. Bakın şekil sona çatanda bir de başa kayıtmalıydı yaxı. Aydın Başa da düştüm. bakın onu Aha, yokluyor. dövr Daha doğrusu etmesini yok. yok. Dövr Dövr etmesini. etmez. Fırlanmanı diz yok. Böyesi yokluyor. Ama burada pilotta böyle bir şey yazmıştık. Pilotta böyle ve kiçi İki yazmış. eş de var idi. Ben Yani, ona girdim başta. kiçi es pilotu aşağı yukarı hareket edilettirirdi. Ama böyesi ise fırlanmasını temin edirdi. Aydın da Hı biz de hı. indi bu hemşe dövrü olacağı için sadece ne inirik? Şəkilin fırlanmasını, yani daha doğrusu şəkilin hərəkətini bu Aha. bölgəsindən tənzimləyirik. Aydın da Benim. bu şəkilin hərəkəti üçündür. İndi ne inirik? Gəldi bunu yazdıq. Okey. İndi bir dənə bir Evet. şərt koymalıyıq burada. Koordinatların lensi ilə oynamağımız lazımdır. Onun için bir dənə də şərt koyduk. Deyirəm ki, bölgəsi, yani şəkili fırlatmağa icazə verilirsə, bir dənə də şərt yoxla. Bu şərtin nədir? This.i eğer kiçidirsə this nokta Lens'ten koordinatının necə? kardinatın Hey, uzunluğundan mı yoksa? koordinatın lensinden yok lens minus birinden hatta. Ha, biri Okay. özü de. Bəli bəli doğrudur. Onda this nokta ne i plus plus. Okay. Tamam. Aha. Else halda ne olur? This nokta i beraber neye? Sıfıra. Yani evvele kayıtsın. Yani sondan evvele gidecek. Bu durmadı. Aydın da. Okey mi? Aha. Bu Ben şartı dedim yukarıda. ki bu if'in içine bu değil false ötürülüp değil mi? Turudu hala-hazırda. Yukarıda turu təyin Bu etmiş yaxın. true'du bəs Yok yok bunun yok. no Ha, false. başlangıcda belə. Belə deyim de. Başlangıcda o false olur. False olduğu için onu değişir. Belə deyim de. Ters qiymətini avtomatik olarak ve ters kıymetine indi biz yukarıdan bu başlayıp statuslardan oynayacağız ya o oyunun statuslarıyla. Aydındır. O statuslarla oynayanda şey, bu gelip oturacak yerine hal-hazırda turu oturmuş buradan. Aydındır. Ama indi biraz da indi burada başlayıp oyunun ters belə deyim de şey bu indeksin ters kıymetlerin burada oyunun statüsün daha doğrusu. Oyun başlangıcında boştu yaxı düzdü. Sonra oyunun statüsünü ötürəcək bunun içerisine ve statusa göre bu başlayacak hareket eləməyə. Aydındır. Burada Ha, status. ama 76'da yani false eləyərək ifin içine false ötürülüb. Bilmiyorum ki. Aha, bəli. Yukarıdan aşağı konu Doğrudur, onlar doğru. daha Deyirəm yaxşı. ki başlanğıc yok, false ötürməyib. Deyirəm ki true'dursa false elə, false'dursa true elə. Aydındır. Bunu deyirəm Aha. ben. Okey. İndi Tamam. bəs müəllim bu statüsü buna necə tətbiq edəcəyik yoxsa olunub burada? Biz bunu indi globalda yazmışıq da, global şeyde metodumuzun içerisinde. Bir de səbirli olun, indi hərəkəti bir de yazaq, görəcəksiniz, onu detallı izahını verəcəm. Oldu mu? Okey. Yaxşı, yaxşı. Şeyde, bir de səbir edin. Əsas o gedişatı görək. Deməli nədir? Statusumuzu təyin elədik. Gəldi statusumuzu yoxladıq. Əgər hərəkət etməyə icazə verilirsə, hərəkət etməyə icazə verilirsə, nə olmalıdır? Gəlməlidir, başlamalıdır,
saymalıdır. Sıfırıncı koordinat, birinci koordinat, ikinci koordinat vesaire formada hərəkət eləməlidir. Sona çatdısa nə olmalıdır? Qayıtmalıdır başa tezindən. Aydındır? Başa dindin mi Fərman. sıfırıncıya? Okey, lens minus 1, sonra artırdı və i bərabərdir 0. Okey, bu formada. İndi gedək görək. Aha. Hə, okey. Çağırmır. Niyə çağırmır? Çünki biz bu metodu çağırmamışıq. Okey. This nokta index change. İndeks change'i çağırdı. Aneliyyə. Başlayaq. Baxın, başladı hərəkətə. Görürsünüz? Başladı hərəkətə. Okey. Başa Belə. Nə qaldı burada? Deməli, Bak, coin'imiz bu bu arada şəkildə atma. coin hələ də hərəkət edir. Burada bir dənə bir şey var. Konsolu açım. Konsolda silmə eventi verməlidir. Aha. Baxın, görürsünüz. Artıq həmin o elementi silir. Fikir verirsiniz. Həmin bizim coin'imiz diyar. Remove adlı funksiyası var. S var. Kart var, haş var, image var vesaire ve ilaxır bu formada irəliləyir. Aydındır? Peki. Belə deməli sonralarda qaldıq. Deməli burada hə, indi gəlin belə eləyək. Burada bizim işimiz demək olar ki, coin'dən bitdi. Başqa nəsə qalıb mı? Remove çöldən Bəs ötürə bir deyil. neçə dənə atmaq mənim o. O coin'in içində deyil. Onu indi təyin edəcəyik. Bir dənə səbirli olun. Coin'imizi yazdıq. Demək olar ki, bitdi. Coin geriyə qayıda bilməz deyil. Yəni, write ola bilməz. Ha, demək olar ki, bitib bu. Bir dənə də baxın. Mənim bəs bir də sual verim. Bu Buyurun. pişiyə dəyəndən sonra yoxa çıxmasın burada yazır, yoxsa o tərəfdə? Onu da yazacaq. Yox. Onu da digər tərəfdə. Baxın, pişiylə, fonla, coin'le işimiz bitti. Bununla da işimiz bitti. Buna kadar nasıl sual var? Yox, mənim başa Tamam. Sual yoxdursa, indi belə eləyim. Hani biz. Keçməli artıq buradan sonraki app'in içində işimiz. App'in içində artıq başlayıb irəliləyirik. Aydındır? Deməli, ilk görəcəyimiz iş nə olmalıdır bizim? İlk görəcəyimiz iş belə bir şeydir. Bu app-in içində biz hər dəfə yazdıqca gəlmişik. Bir dənə rekordu saxlayım. App-in içərisindən bir dənə çıxaq. Anlayaq bunu. Çünki artıq 4 dərsdə düzdür mü yazırıq? Bəzi şeylər var, unutmuşam mən bunları. Bunda senarini bu. Bizim nə lazım olacaq? Biz burada bu oyunun bənzərini düzəltmək istəyirik də digər oyunumuzun. Düzdür? Hardadır? Bunun düzdür mü? Doğrudur. Level 1. Tak, bunun bənzərini düzəltmək istəyirik işte. Doğrudur. Bunun da içində belə bir nüans var. Bunu bir dəqiqə lokal 1. Lokal storage məsələsi var bunun. Lokal storage. Haradadır? Application. Ha, gördüm. Application. Buranı bir dənə clear eləyək. Tamam, reset eləyək. Fikir vereyim bura. Burada ürəklər var. Bizim bu ürəklərə ihtiyacımız var. Bu buton var. Butona ihtiyacımız var. Bir de bu fırlanan element. Deməli, keçirik bura. Ürəkləri haradadır bu? Start düyməsi buradadır. Start düyməsini götürürüm. Attım ekranı. Buradadır. Peki. Arxa fona qoyacağım şəkil buradadır. Bu baxın, arxa fonda o dayananda arxa fonda olan şəkil var. Bu odur. Bu. Aydın, siz deyirsiniz. Bu şəkili sonra dəyişə də bilər. İşte splash screen deyirik biz buna. Okey. O buradadır. Onu da bura qoyuram. Tamam. Sonra nə var burada? Nə qaldı? Ürəklər məsələsi var. Ürəkləri bir dənə götürək. Ürəklər harda olmalıdır? Ürəklər burada deyilsə şeydə olacaq.
Resursun içinde değil. Bu Asetin arada ikon olarak üçlemeye olmaz. Font tersimler falan. o da var. Prost. Burada ben bir hazır. Aa, burada ben bunun için hazır komponent yığmıştım ya bu arada. Bakalım. Ha. Bu komponenti de yığabiliriz biz nöbet etapta. Tamam. Buraya götürdük. Bu arada orada hazır komponenti yığmıştım. O fırlanan ikon var ya. Fırlanan ikon buradadır. Bakın. Komponent olarak yığılı bu. Bunu niye görünmedi? Neyse görünmedi. Olsun. Onu React'ta yazmışız malum siz. Bu hayır. Bu komponenti HTML komponentidir. Bu HTML, CSS, JavaScript'te yığılıp. React'ta değil. Hayır. Demeli buradaki ikonda fırlanacağı için bunun için canvas yazmayacağım. Ona göre elə bunu götürəcəm. İstifadə edeceğim bu şey. Animasiyla. Aslında o fırlanması hiç gerek değil. O kadar da. Bunu bu formada fırlanan eləyə yoksa ihtiyac yoktu. Bir tane kodu gösterin hazırın ki bir Onu tane da baxaq ki o gəlin beləyim. necə fırlatır. Bu oyunu. Deməli onu da gəlin beləyim. Bunu saxlayayım. Bunu buradan saxlayaq. Buna gələn səfər davam edərik. Yəqin içində silib bəzi şeyləri yazmalıyıq. Deməli baxaq bura. Mən Tamam. onu açım. Ən yaxşısı. Gaming. Baxın. Burada biraz böyüdəyim mənə. Oy, bu niyə mən oldu? Keçək bura. Deməli baxın bu assetlər heç coin'i bağlayıram. Bunu bağlayıram. Level'i bağlayıram. Ha, asetin içerisinde fikir verin. Game resource var. Game resource ne işe yarayır? Bunun bir tane JavaScript faili var. Bir de HTML faili. Bakın game resource adında bir tane şey yaratmışam. Tag yaratmışam. Onu necə yaratmışam? Datalarla başlayır da desem bu. Bəli. Yoksa Onu buradan yaratmışam. Ne demişim? Demişim bir tane game resource adında klas ya da HTML elementten extend ile. Constructor yaratmışam. Constructor'ın içerisinde super klasımızı falan koymuşam. Ve burada start 1, start 2, start 3. Bu hansıdır? Bakın buradakilardır. Görürsünüz? Aydın evet. mı? Ve ne inmişim? Burada bir tane connect olanda callback yazmışam. Bu callback nedir? Gedib HTML'in içine connect olanda yani koşulduqda işleyir bu. Aydındır. Ve ne iş, necə işleyir? Deməli, her defa bu HTML'ı render eləyir, yani generate eləyir, ekrana verir. Görürsünüz burada. Ve her bir saniyeden bir de onun arka fon şeklini değiştirir. Aydındır mı? Evet. Aydındır. Ve bu Çünkü belə coin'i işte hareket ettiren budur da bəli, yolunu. coin'i hareket elətdirən budur. Aydın mı? Eyni şeyin burada SAS faili var. SAS failinin içinde görürsünüz animasiyamız var. Anı. Animasiyamız var. Burada animation'ın bağlı. Harada da baxaq, baxaq. Aha, burada. Burada demeli şeyin şekillerini yüklemişim. Image 1, Image 2, Image 3. Bir de bunu belirleyelim. Ctrl F. Tak burada. Ha, de burada. Background'u her defa değiştirelim burada. Bakın klaslara. Star 1, Star 2, Star 3. Her defa bu klas değiştikçe ne baş verir? Coin fırlanır. Gözü herisinde bir tane background koymuşam. Fikir verirsiniz? Aydındır. Eyni Bu şey. daha uzun, bu daha elverişli su değişir Ben mi? Yoksa yok. necə? Burada izleme istediğim yol meselesi var da. Ben bunu da kanvasından elemedim. Çünkü bunu istenilen bir HTML tag'in içine koyabilmeliyim. Ona göre ben bunu bu formada elədim. Aydındır? Başa düştünüz mü? Anlaşıldı. Burada JavaScript'te burada ben şey koymuşam. Ha, bu heç. Bu empty falan olanda da heç. Burada bir de game resource'du bu. Bir de şey var. Oyun game ürey barı ürey barı ürey barı da bu formadadır. Bir tane demeli şeyin sayı kadar elementlerin sayı kadar ürey generate eliyor. İçerisine rəqəm varsa rəqəm yazır, yoxsa template'i yazır. Belə deyim de ürey şeklini koyur. CSS'i yine buradadır. Yani CSS deyəndə SAS faili da. SAS faili buradadır. Görürsünüz hemen o üreylerdi. Aydındır. Sonra burada bir tane ay var, imeci var. İmeci de buradadır. Aydındır. Sonra rang bar var. İndi bu diğer elementti.
Mən bunu GitLab'da paylaşmışam. GitHub'dan kodlara baxıb inceleyebilirsiniz. Bilərsiniz. Və sonda da necə import olur? Bu formada. Baxın. Anı. Bu formada. My rank bar adlı bir dənə şey yüklənir. Və yaxud da ürək üçün yenə eyni qaydada bu formada yüklənir. Baxın. Görürsüz? Bir dənə My rank hurt. Görürsüz? Bu formada yüklənir. Evet. İçində. Aydındır. Başa düştüm. Yəni o reaktorun arxasında duran mexanizmi işlətmişik. Amma növbəti etapda mən bu qədər dərinliyə getməyəcəm. Ehtiyac yoxdur da düşünürəm.